Bahar, bu çətinlikləri çəkmisən, kimsəsiz uşaqlar evində böyümüsən. Heç oldu ki, gəlib bax belə ulduz olandan sonra qohum əqrabalar çıxdı. Deyir ki, ay Bahar, sən mənim filan-filan qohumumun qızı. Oldu belə insanlar ki. Əksinə, mən demirəm, mənim qohumlarım yoxdur. Yəni, mən qərbə azərbaycanlıyam əslən. Sisyanın Vağadi kəndindənəm, yəni sonradan bilmişəm. Amma mənim atamın anası Füzulidəndir, Dilağardı kəndindəndir, atamın anası. Amma atam əslən Sisyanın Vağadi kəndindəndir. Amma Füzulidə yaşamışsınız da, atancı Füzulidə. Onlar qaçqın gəliblər, Dilağardıdan qaçqın. Neçənci ildə bilmirəm, amma onu biləm, bibim, hamısı, babam, hamısı qaçqın gəliblər. 88-də gəliblər. Deyəsəm, dəqiq bilmirəm də onu. Amma qohumlarımla əlaqam var, özüm axtarmışam da, tapmışam da, amma ana tərəfimi tanımışam həmişə, çünki mənim dayım da, nənəm də bizə dəstək olub. Bu belə, amma ata tərəfimi heç bilmirdim. Yəni, 5 yaşımda bir dəfə görmüşəm, Füzulidə görmüşəm. Mən özüm istəmişəm. Bilim, mən kimə, mənim soyum, köküm kimdir? Çünki kimsə deyəndə ki, atasız belə deyəndə mənə çox pis təsir. Yəni, atasını tanımır, ya qohumunu tanımır, o mənə ağır gəlir. Amma mən biləm ki, mənim bir batalyon nəslim, köküm var. Ona görə çox rahatam bugün. Batalyon olmasa da bir rota var. Hə, bir rota var, ay, sağ ol. Allah hamısına can sağlığı versin, hamısını da çox sevirəm. İndi xeyirdə, şəhərdə bacardığım qədər gedib iştirak edirəm. Yəni, onlara qarşı kinim yoxdur, heç ola da bilməz.